Bütün yazışmalar var. Sonda hər birini paylaşacağım. Öncə istedim ki, belə məlumat edeyim. Əslində düzdür. Bəlkə də bir çoxunuza maraqlı deyil. Amma bir çoxunuza da maraqlı olsun ki, bundan sonra kimliyindən asılı olmayaraq kim mənim şəxsən təqdir etdiyi Nərmini də görər. Deməli yazdım ki, buna niye o sözü mənə deyirsən? Ay, mənə çox pis sözlər. Dedim ki, da mən də əsəbləşdim. Mənə deyir ki, səni məhkəməyə qədər verəcəm, mənim şəkilimi paylaşdırmışsan. Dedim, get ver. Tanışdıq məhkəməsinə də gələcəm. Ürəyin harada istəyir ver məni məhkəməyə, gələcəm. Mənə götürüb skrin eləyib ki, səni bu qədər kütlə söyür, mən niyə gözbə göründüm. Deyirəm, o kütlə məni söyür. Komentaridir. Komentaridir, dilimdə topuq vurdu. Məni sayt paylaşıb, altından dağımı gördü ki, yazılır. Mən məcbur deyiləm ki, 10 milyon məni sevsin. Xeyir. Sən məni etiketləmisən, söyüb ardından və sən məni də götürüb etiketləmisən, üstəlik də mənə deyirsən ki, gözü və bir dənə elə şey olmur. Elə şey olmur. Niyə ölməliyəm birincisi? Bu qədər estetik, cərrahi əməliyyat eləyən xanımlara sən ölümü arzuluyursan? Üstəlik mənə kimi əziyyət çəkən xanımsan, bütün günü ayaq üstə duran. Sonra başladı ki, sən qutabçı işləyəndə 10 milyon əhali sənə qiymət verirdi, hörmət eləyirdi. İndi namussuz olmuşsan, TikTokda, Instagramda səviyyəsiz kimi biri kimi tanınırsan, üstəlik də hamı səni söyür. Mənim söyməyim sən gözümə niyə girdi? Niyə? Xeyr ola. Hamı söyürsən də söyməlisən və sənin vicdanın imanın ardadır. Sən də söyərdin, niyə bir yox. Sən məni söyüb ardından da səhvəni etiketləmişsən. Oturduğum yerdə bildiriş gəldi mənə. Açdım ki, filan kəs. Ay xanım, neynəmişəm sənə? Çox maraqlıdır mənə. Neynəmişəm? Bir dən barmağı qatdala, səhvimi bilim, səndən üzr istəyib. Hətta hədə qorxu gəlirsən mənə. Hə? Bir xüsusiyyət var. Sən qutabçı olanda məzlum idun. Öz ayaqlarının üstündə dayanırdın. Hər kəs səni sevirdi. Xanım, indi nə səhv hərəkətini görmüşsən? Mənə maraqlıdır. İndi hansı səhv hərəkətini görmüşsən ki, sən bu sözləri mənə deyirsən ki, sən qutabçı olanda içi, özdə içi mən qarşı. Səni sevirdik, indi sevmirik. Niyə bacı? Səni kimi baxımlı yamana görə, can, bağışda, bilməmişəm. Üzürlü say. Hə, bir də deyir ki, səni Azərbaycandan elə götüzdürərəm, xəbərində olmaz. Bilmirəm, indi bu kişinin qızının arxasında dayanan kişi kimdirsə, belə əli zadı yaman ucalara çatan bir adamdır. Şəxsiyyəti kəsə deyərsən, məndən salam deyərsən. Deyərsən ki, Nərmin xan datdı qutablar bişirir, bir gün yolu düşəndə yemədi getdi bu səfər. Gələn il inşallah gözləyirəm onun yolunu. Gəlib kitablardan dadar. Azərbaycandan mənə götürür. Yoldaşım valla xanım, o sözlər sənə qədər gülür. Can, başına dönərəm bacı. Arada diqqətli ol, lazer aparatımız adını yanıb eləyər. Toskanı düzgündür. Özbə də yaxşı bax.